Salam dəyərli izləyicilər, abituriyentlər, hər vaxtınız xeyirli olsun. 20-ci sonuncu sınağımızın izahını sizlərə təqdim edirəm. Vaxt itirmədən başlayaq birinci sualda. Birinci sualda qeyd olunur ki, çəltikçiliyin inkişaf etdiyi ərazilərə aid olan xüsusiyyətlər. 1. Sakit okean sahillərində yerləşən ərazilərdir. Bəli. Əsasən Cənub-Şərqi, Şərqi Asiya ərazilərində çəltikçilik daha yüksək inkişaf etmişdir. 2. İsti və rütubətli ərazilərdir. Əlbəttə, əsasən subekvatorial ərazilərə uyğun gələcək. Çaylara əsasən yeraltı sularla qidalanır. Xeyr, əsasən çaylar yağış suları ilə qidalanır bu ərazilərdə. Qara torpaqlar yayılmışdır. Xeyr, əsasən bu ərazilərdə deməli, qırmızı torpaqlar daha çox yayılmışdır. Subekvatorial ərazilərə uyğun olaraq. 5. Dünyanın immiqrasiya regionlarındandır. Xeyr, dünyanın immiqrasiya regionları Qərbi Avropadır, Şimali Amerikadır, bu ərazilər deyil. Musson iqliminə malik zonalardır. Bəli, tamamilə düzgün. Deməli, baxın 1, 2 və 6. Birinci sualın düzgün cavabı B. İkinci sualda qeyd olunur ki, doğru sıraları müəyyən edin. Dəmir filizi, mineral ehtiyat sənaye sahəsi və hasil olunduğu ölkələr. Dəmir filizi, qara metallurgiya, Braziliya, Kanada, bu düzgündür. Neft, yanacaq, energetika, Niderland, Almaniya. Xeyr, baxın, Almaniya ümumiyyətlə olmaz. Niderland əsasən təbii qaz istehsalına görə fərqlənir. Bu yanlışdır. Daş kömür, yanacaq, energetika, Car və Rusiya. Bəli, bu düzdür. Boksit, əlvan metallurgiya, Avstraliya, Yamayka. Bəli. Mis, qara metallurgiya. Mis, qara metal yox, əlvan metallurgiyaya aiddir. Deməli, baxın, 1, 3 və 4 olacaq düzgün variant. Yəni D. İkinci sualın düzgün cavabı. Üçüncü sualda qeyd olunur, uyğunluğu müəyyən edin. Baxın, bu olacaq 1 olacaq polimetal, yəni baxın 1 olacaq 2 və polimetal da burada olacaq Zaqatalada. 1, 2, C. Baxın, elə C variantı təkcə bu cür başlayaq. 2 neft ehtiyatıdır. Neft olacaq siyazəndə. 2, 1, B. 3 seolitdir. Seolit də Ağdağ yatağı tovuzda. 3, 4, D. Və 4 molibdendir. Bu da baxın Ordubada uyğun gəlir. Paraqçay, Diyaqçay. 4, 3, A. Düzgün cavab 3-cü sualda C. 4-cü sualda qeyd olunur ki, xəritə sxemdə ştrixlənmiş iqtisadi rayonun ixtisaslaşdığı əsas təsərrüfat sahələrini müəyyən edin. Şəki Zaqatala deməli iqtisadi rayonu və bu iqtisadi rayonda əsasən baramatçılıq, tütünçülük. Baxın, elə A variantına diqqət edin. Baramatçılıq, qərzəkli meyvəçilik və tütünçülük. Bəli, bu sahələr Şəki-Zaqatala iqtisadi rayonunun əsas təsərrüfat sahələridir. Düzgün cavab 4-cü sualda A variantı. B-də çərdəşli meyvəçilik Naxçıvanda da olmaz. C-də kartofçuluq, bostançılıq olmaz. D-də tumlu meyvəçilik Quba Xaçmazda olmaz. Y-də taxılçılıq, bostançılıq, kartofçuluq bu sahələrdə də ixtisaslaşmayıb Şəki-Zaqatala. Düzgün cavab A variantı. 5-ci sualda qeyd olunur ki, Bakı şəhərinə günəş şüalarının düşmə bucağı 50 dərəcə olduğu müxtəlif vaxtlarda. Baxın, Bakı şəhərinə günəş şüaları 2 fərqli vaxtda, həm 21, daha doğrusu yaz gecə gündüz bərabərliyi gündə və payız gecə gündüz bərabərliyi günündə 50 dərəcə bucaqla düşür və hər ikisində günəş ekvator üzərində zenitdə olur. Və bu zaman soruşur ki, Roma şəhərində hansı fəsillər olacaq? Bakı ilə Roma şəhəri eyni enlikdə yerləşir demək olar ki, və Bakıda hansı fəsillərdirsə, Romada da eyni fəsillər olacaq. Deməli, baxın, Bakıda yaz gecə gündüz bərabərliyi günü və payız gecə gündüz bərabərliyi günü yaz və payız olduğu kimi Romada da eyni. Baxın, yaz və payız olacaq. Yəni, 21 mart və 23 sentyabr. Düzgün cavab 5-ci sualda A. 6-cı sualda qeyd olunur. Qarabağ iqtisadi rayonunun İranla həmsərhəd olan inzibati rayonu Cəbrayıl Şərqi Zəngəzurdur. Füzuli, bəli, Füzuli düzgün. Beyləqan Milmuğandır. Zəngilan Şərqi Zəngəzur. Qubadlının sərhədi yoxdur. Bu da Şərqi Zəngəzurdur. Qubadlı Ermənistanla sərhəddir, İranla deyil. Deməli, düzgün cavab olacaq 6-cı sualda B. 7-ci sualda qeyd olunur ki, Qanı Xəri çay çökəkliyindən Bazardüzü zirvəsinə dək mövcud olan iqlim tipi və yarım tiplərinin ardıcıllığını müəyyən edin. Qanı Xəri çayda biz bilirik, qışı quraq keçən mülayim isti iqlimdir. Yayı quraq keçən mülayim isti iqlim olmaz.
Yağıntıları bərabər paylanan mülayim isti iqlim, bəli. Qışı quraq keçən soyuq iqlim olmaz. Yayı quraq keçən soyuq iqlim olmaz və bütün fəsillərdə bol rütubətli soyuq iqlim. Böyük Qafqazın cənub yamacını biz nəzərə alırıq. Qanıxəri çaydan Bazar düzünə qalxırıq. 1, 3, 6. Düzgün cavab 7-ci sualda D. 8-ci sualda qeyd olunur ki, Azərbaycan ərazisində yerləşən palçıq vulkanlarını müəyyən edin. Axtarma Paşalı, Keyrəki, Torağay. Bəli, elə A variantı düzgün. B-də Pərçınqıldır, C-də Ayçınqıldır, D-də Gəlinqayadır, Y-də Qızılboğazdır. Bunlar palçıq vulkanları deyil. Bunlar stratovulkanlar, sönmüş vulkanlardır. 8-ci sualın düzgün cavabı olacaq A. 9-da qeyd olunur çayın mənbəyində temperatur -3 dərəcə, mənsəbində isə müsbət 21 dərəcə olarsa, bu çayın mənbəyi ilə mənsəb arasındakı atmosfer təzyiqi fərqini hesablayın. Deməli, bunların arasında olacaq 24 dərəcə temperatur fərqi. 24 dərəcəni biz metrə çevirmək üçün nə edərik? Deməli, x yazarıq, 6 dərəcəmiz isə 1000 metrdir. Yəni 24-ü 1000-ə vurub 6-ya bölərik. Bu da edəcək 4000 metr. Və 4000 metri də çevirməliyik atmosfer təzyiqinə. Bu zaman nə edərik? 4000-ü bölərik 10-a. Çünki deməli 10 metr 1 millimetr civə sütununa, 10 metr biz qalxsaq 1 millimetr civə sütunu atmosfer təzyiqi aşağı düşəcək. Bu da edəcək 400 millimetr civə sütunu. Yəni 9-cu sualda olacaq C variantı. Keçək 10-cu suala. Qeyd olunur ki, uyğunluğu müəyyən edin. Aha, adalar qeyd olunur. Sumatra, Falkland, Madagaskar, Baffin, Baham adaları. Sumatra olacaq Avrasiya 1A. Aha. 2 Şimali Amerikaya aid olanları seçək. Şimali Amerikaya Baffin torpağı və Baham adaları. D və Y, 2D və Y. Cənubi Amerikaya aid olacaq Falkland, Afrikaya aid olacaq Madagaskar. Baxın, 1A, 2D və E, 3B, 4C. Düzgün cavabı 10-cu sualda olacaq A. 11-ci sualda qeyd olunur ki, sxemdəki A və B nöqtələri arasındakı məsafə miqyası 1 bölünsün. Deməli, 30 milyon olan xəritədə 21,5 cm olarsa, xəritədə bu məsafənin neçə kilometr tərif olunduğunu hesablayın. Aha. Baxın, A və B. A 40 dərəcə şimal enliyindədir, B isə 20 dərəcə cənub enliyində. Biz bunların arasındakı dərəcə fərqini tapmalıyıq. Bu eləcək 60 dərəcə. 60 dərəcəni kilometrə çevirsək vurarıq 11-ə. Bu 111-ə daha doğrusu üzrlü sayın. Bu deyilər 6660 kilometr. Düzdürmü? Daha sonra nə edərik? Daha sonra isə biz həqiqi məsafəni tapmaq üçün 300-ü vurmalıyıq 21,5-ə. 300-ü də deməli 21,5-ə vurduğumuz zaman edəcək 6450. 6450. Və biz 6660 ilə 6450-nin fərqini taparıq. Bu da edər 210 kilometr. Deməli, qeyd olunan xəritədə təhrif 210 kilometr olacaq. Düzgün cavab E. Keçək 12-ci suala. Geotermik pillənin kiçik və böyük olduğu əraziləri müəyyən edin. Biz bilirik ki, geotermik pillə geosinkronal fəal seismik ərazilərdə kiçik, platforma və daimi donuşluq ərazilərində böyük. İndi kiçik dediyi üçün, baxın, 6 Yaponiya, 2 Meksika, 5 Ant dağları. Bunlar geosinkronalda yerləşdirildiyi üçün bunlar da kiçik olacaq. Yəni 1 olacaq 2, 5, 6. Baxın D-yə. 2, 1, 4, 3. Baxın, Şərqi Avropa düzənliyi, Böyük Səhra, Ərəbistan. Bu ərazilər platformalardır. Bu ərazilərdə isə böyük olacaq geotermik pillə. Yəni, 12-ci sualda D olacaq. 13-də qeyd olunur ki, xəritə sxemdə ştrixlənmiş təbii vilayətlərin hər ikisində yayılmış landşaft tipini müəyyən edin. Deməli, Naxçıvan və Lənkəran. Yarımsəhra Naxçıvanda olar, Lənkəranda yox. Dağ meşələri Lənkəranda olar, Naxçıvanda yox. Dağ çölləri hər ikisində olacaq. Nival Naxçıvanda olar, Lənkəranda yox. Alp çəmənlərdə inan Lənkəranda olmaz. Deməli, düzgün cavab 13-cü sualda C. 14-cü sualda qeyd olunur ki, sxemdə hansı iki inzibati rayonun yerini dəyişdikdə Bakı, Novorosiysk, neft-boru kəmərinin keçdiyi inzibati rayonların ardıcıllığı doğru olar. Abşeron, Xızı, Şabrans yazan. Baxın, birinci
C-dən gələr, sonra şabran gələr. Deməli, 3 və 4-ün yerini dəyişsək, ardıcıllıq doğru olacaq. 14-cü sualın düzgün cavabı D. 15-ci sualda qeyd olunur ki, dünyanın ən böyük texnoparklarının yerləşdiyi ölkələr üçün səciyyəlidir. Biz bilirik ki, dünyanın ən böyük texnoparkları dünyanın ən yüksək inkişaf etmiş ölkələrində yerləşir. Baxaq. İqtisadi inkişafın post-sənaye dövrü xarakterlidir. Bəli. Dağ-mədən sənayesi aparıcı sahə olmaz. Dayanıqlı inkişaf modelinə malik ölkələrdir. Təbii ki, əsasən material tutumlu sənaye sahələri inkişaf etmişdir. Xeyr. Kimya və maşınqayırma sənayesi yüksək səviyyədə inkişaf etmişdir. Əlbəttə. Baxın, 1, 3 və 5. Düzgün cavab olacaq 15-ci sualda A. 16-cı sualda qeyd olunur. Euler-Venn diaqramına uyğun olan bəndləri müəyyən edin. Böyük Britaniya və Norveç üçün. İqtisadi coğrafi mövqeyi tarixən gəmiçiliyin inkişafına əlverişli şərait yaratmışdır. Bu hər ikisinə aid olacaq. Köçürmə kapitalizm ölkələrinin təsərrüfatının formalaşmasında əsas rol oynayır. Bu təbii ki, Böyük Britaniyadır. Konstitusiyalı monarxiya idarə etmə formasına malikdir. Hər ikisi konstitusiyalı monarxiyadır. Ural dil ailəsinə mənsub olan ölkə ilə həmsərhəddir. Burada Norveç nəzərdə tutulur. Finlandiya ilə həmsərhəd olduğu üçün Finlər Ural dil ailəsinə mənsubdur. Böyük yeddiliyə də daxil olacaq Böyük Britaniya. Deməli, baxın, 1, 2, 5, 2, 4 və 2 deməli, bir saniyə. 1, 2, 5, 2, 4 və 3, 1, 3. Yəni, 16-cı sualda düzgün cavab D. 17-ci sualda qeyd olunur ki, 2 tektonik zonadan keçən çaylar. Tərtər çay, Kiçik Qafqaz, qalxması, mənbəyi, mənsəbi isə Kür tektonik çökməsi. Bəli. Vəlvələ çay, Böyük Qafqaz tektonik qalxması, Ön Qafqaz deməli tektonik çökməsi. Biləş çay başlayır Kiçik Qafqaz tektonik qalxmasından və Kür tektonik. Bəli, elə baxın A. Tərtər çay, Vəlvələ çay, Biləş çay. Bunların hər üçü 2 tektonik zonadan keçən çaylar. Keçək 18-ci suala. Qeyd olunur ki, ilin əvvəlində ölkə əhalisinin sayı 10,5 milyon nəfər. Hər 1000 nəfərə doğulanların sayı 20, ölənlərin sayı isə 7 nəfər olmuşdur. Gəlin təbii artımı hesablayaq burada 10,5 milyon nəfərə. Baxın, 1000 nəfərə təbii artım nə qədərdir? Doğulan 20, ölən 7-dirsə, 13. Ümumi əhali nə qədərdir? 10,5 milyon. Bu da olacaq X. 10,5 milyonu 13-ə vurub 1000-ə bölərik. Bu da edəcək 136.500, düzdürmü? Və bir ildə miqrasiya hesabına əhali 40.000 nəfər azalmışdırsa, ilin sonunda əhalinin sayını tapın. Aha. Baxın, bir ildə əhali 136.500 nəfər təbii artım olaraq çoxalıb. Və bu əhalinin 40.000 nəfəri isə miqrasiya hesabına ölkəni tərk edir. Deməli, 136.500-dən də 40.000-i çıxarıb, 136.500-dən 40.000-i çıxdığımız zaman 96.500 nəfər qalacaq və 96.500 nəfərlə 10.500.000 nəfəri toplayaraq. Aydın oldu mu? 10.500.000 nəfərlə 96.500 nəfəri toplasaq, bu da edəcək, deməli, 10.596.500 nəfər. Düzgün cavab olacaq 18-ci sualda B. 19-cu sualda qeyd olunur ki, yanlış bəndi müəyyən edin. 1. Karpat, 2. Himalay, 3. Tian-Şan, 4. Ural, 5. Alp, 6. Skandinaviya dağları. 4-6 Kaleodon hepsinin dağa əmələ gəlmə mərhələsində formalaşmışdır. Ural və Skandinaviya. Bəli, bu düzdür. Yanlış bəndi bizdən istəyir, bunu götürməyəcək. B. 1-5 Avropa qitəsində yerləşir. Karpat, Alp, bəli, bu da düzdür. C. 1-3 Mezozoy qırışıqlığına aiddir. Karpat, Tian-Şan, xeyr, bunların heç biri Mezozoya aid deyil. Karpat, Alp, Tian-Şan isə Kimmerliyə aiddir. Deməli, 3 yanlışdır və götürərik. D. 2-3 Himalay, Tian-Şan mütləq hündürlüyü 7000 metrdən çoxdur. Bəli. 4-6 Ural, Skandinaviya filiz ehtiyatları ilə zəngindir. Əlbəttə, maqmatik çuxurların üstünlüyü təşkil etdiyi ərazilərdir. Deməli, 19-cu sualda düzgün cavab olacaq C. 20-də qeyd olunur ki, fauna və flora növləri ilə zəngin olan əraziləri müəyyən edin. Baxın, 1-ə baxın, səhralıq ərazidir. 3-ə baxın, 4-ə baxın. Bunların 1-3-4 səhralıq ərazilərdir. Bu ərazilərdə fauna, flora zəngin olmaz.
2, 5, 6-ya isə diqqət etsək, bunların ekvatorial ərazilərə uyğun gəldiyini görə bilərik. Və ekvatorial ərazilərdə isti və rütubət yüksək olduğu üçün fauna və flora növləri zəngin olacaq. 2, 5, 6. Düzgün cavab 20-ci sualda D. 21-ci sualda qeyd olunur ki, Ceyrançöl və Acınahır fiziki coğrafi rayonunda yerləşən qoruqları müəyyən edin. Eldar Şamı, İlusu, Terançay, Bəsitçay, Eldar Şamı. Aha, baxın, Eldar Şamı və Türyançay. Bunların hər ikisi Ceyrançöl, Acınahır fiziki coğrafi rayonunda yerləşəcək. A-da, məsəl üçün, baxın, İlusu olacaq Zaqatala, Lahıcda, Qaxda. B-də Türyançay düz Ceyrançöl, Acınahıra, amma Bəsitçay olacaq Həkəridə. D-də Ağgöl, deməli, Ağcabədi, bu ərazi uyğun gələcək Kür ərazi. Y-də Qarayazı uyğun gələcək, deməli, Ceyrançöl, Acınahır, amma Qaragöl uyğun gələcək vulkanik yaylağa. Deməli, bunlar da yanlışdır. Düzgün olacaq 21-ci sualda C. 22-ci sualda isə qeyd olunur. Materik daxili mövqeyə malik olan Afrika ölkələrini müəyyən edin. Müəyyən edək. Efiopiya, Angola. Baxın, Angola okean sahilində yerləşir, Atlantik okeanı. Çad, Cənubi Sudan, Zambiya, Niger. Baxın, elə B. Bu ölkələr materik daxilidir. C-də Uganda, Kamerun, Atlantik okeanı sahilində. D-də Efiopiya, Angola, Atlantik okeanı. E-də Qabon, Malawi, Liberiya, Senegal, Atlantik okeanı. B variantı 22-ci sualın düzgün cavabı. 23-də qeyd olunur, 2 ton sudan 30 kiloqram duz alınarsa, su hövzəsinin duzluluğunu promillə müəyyən edin. Nə edərik? Çox sadə. 30-ları 2-yə edəcək 15. Deməli, su hövzəsinin duzluluğu olacaq 15 promil. 24-cü sualda qeyd olunur ki, doğru sıraları müəyyən edin. Po çayı, mənsəbinin yerləşdiyi ölkə, mənsəbinin yerləşdiyi təbii zona. Aha. Po çayı, İtaliya codyarpaqlı meşə və kolluqlar. Bəli, baxın, bu düzgündür. Lena Rusiya, tayqa. Lena Rusiyada da mənsəbi tayqada yox, tundra və meşə tundrada olacaq, bu yanlış. İravadi, Tayland. İravadi Taylanddan keçmiş. San Francisco, Braziliya dəyişkən rütubətli meşələr. Bu düzgündür. Reyn, Niderland qarışıq meşə. Reyn, xeyr, uyğun gəlməz qarışıq meşəyə. Xuanxeçi, Musson meşələri düzgündür. Baxın, 1, 4 və 6 olacaq 24-cü sualın düzgün cavabı. 25-də qeyd olunur ki, Cənub yarımkürəsində yerləşən limanlar. Kobe, Yaponiya, şimal yarımkürəsidir. Busan, Cənubi Koreya, şimal yarımkürəsidir. Tubarão, Braziliya, Cənub yarımkürəsidir. Tampa, Florida, ABŞ, şimal yarımkürəsidir. Port Hedland, Avstraliya, Cənub yarımkürəsidir. Richards Bay, Car, Cənubi Afrika Respublikası, Cənub yarımkürəsidir. Deməli, baxın, 3, 5, 6 olacaq Cənub yarımkürəsində yerləşən limanlar. 26-da qeyd olunur iqlim diaqramının uyğun gəldiyi ərazilər. Bu iqlim diaqramı hansıdır? Təbii ki, subekvatorial. Düzdürmü? Subekvatoriala uyğun gələn ərazilər. Hind Çin yarımadası bəli. Yapan adaları olmaz. Missisipi balığı olmaz. Mesopotamiya balığı olmaz. Dekan yaylası uyğun olar. Orinoco balığı uyğun olar. Baxın, 1, 5 və 6 uyğun olacaq iqlim diaqramının uyğun gəldiyi ərazilərə. Qeyd edirəm, burada yazıram. 1, 5 və 6. 27-ci sualda qeyd olunur, uyğunluğu müəyyən edin. Oğuzlar, Uyğurlar, Qıpçaqlar. Baxın, burada Oğuzlar olacaq, Türkmənlər, baxın, 1 olacaq. Uyğurlar olar, deməli, Özbəklər, 2 olacaq, C. Qıpçaqlara uyğun gələr, baxın, Qazaq və Qırğızlar, A və D. 1, deməli, Y, 2, C, 3, A və D. Keçək situasiya tipli tapşırıqların izahına. Situasiya tipli tapşırıqlarda qeyd olunur ki, litosfer tavaları üst mantiyanın yumşaq səthi üzərində üfüqi istiqamətdə hərəkət edir. Bu hərəkət nəticəsində yer qabığında iri relyef formaları yaranır. Litosfer tavaları müxtəlif yer qabığına malik olduğuna görə bir-birindən fərqlənirlər. Tavaların hərəkət formalarından biri də subduksiyadır. Yəni, bir tavanın digərinin altına baxması prosesidir. Subduksiya prosesinin baş verdiyi ərazilərdə vulkanizm və seismiklik aktivdir. Buna baxmayaraq, bu ərazilərdə əhali sıx məskunlaşıb və təsərrüfatın müxtəlif sahələri ilə məşğul olur. Aha, aydın oldu. İndi gəlin tapşırıqlara baxaq.
28-də qeyd olunur ki, mətndə təsvir edilmiş prosesdə iştirak edən litosfer tavalarının xüsusiyyətinə və bu proses nəticəsində yaranan relyef formalarına aid 3 nümunə yazın. Baxın, deməli, mətndə təsvir edilən litosfer tavalары okean tipli litosfer tavalары və materik tipli litosfer tavalarıdır. Okean tipli litosfer tavalары qranit qata malik olmadığı üçün nazik olur. Materik tipli litosfer tavalары isə qranit qata malik olduğuna görə qalın olur. Bu litosfer tavalarının xüsusiyyətləri, yəni birinci hissə, 2-də isə qeyd edir bu proses nəticəsində yaranan relyef formaları. Baxın, ilk olaraq cavan dağlar, məsələn, Ant dağları. Daha sonra qövsvarı adalar, məsəl üçün Aleoid, Kuril, Yapon adaları və 3 olaraq dərin sulu çökəkliklər, novları qeyd edə bilərik. Pernovu, Kuril Kamçatka novu və s. və ilə axır. 28-ci sualın ikinci hissəsində cavabı bu şəkildə olacaq. 29-cu sualda qeyd olunur, verilmiş prosesin baş verdiyi ərazilərdə mövcud olan təbii ehtiyatların adlarını yazın. Bu ərazilər maqmatik süxurların Ant dağları olsun, Kordilyer dağları olsun, üstünlüyü təşkil etdiyi ərazilərdir və bu dağlarda filiz faydalı qazıntılar üstünlüyü təşkil edəcək. Dəmir filizi, mis, həmçinin bu ərazilərdə mineral termal bulaqlar, geotermal enerji və digər faydalı mineral ehtiyatlar olacaq. 30-cu sualda isə qeyd olunur. Verilmiş prosesin baş verdiyi ərazilərdə mövcud olan enerji mənbəyini, bəli, bu qeyd etdiyi oldu. Nə? Geotermal. Və bu enerjidən istifadə edən ölkələri xəritə sxemə əsasən müəyyən edib yazın. Yerin daxili enerjisi, yəni geotermal enerji olacaq bu ərazilərdə. Və baxın, GOS-lərdən istifadə edir. Məsəl üçün, ABŞ-da, bir yəni, daha sonra Yaponiya, baxın, 3 və baxın, Rusiyada isə Kamçatka ərazisində 6-da biz qeyd edə bilərik ki, GOS-lərdən istifadə edilir. Bu da 30-cu situasiya tapşırığının cavabıdır. Və biz beləliklə Dövlət İmtahan Mərkəzinin ikinci qrup abituriyentləri üçün paylaşdığı imtahan modelinə uyğun sualların sonuna gəlib çatdıq. Digər sınavlarımızda da qeyd etdiyimiz kimi diqqətli olmaq lazımdır. Əziz abituriyentlər və izləyicilər, imtahana da az müddət qalıb, bu sınavları mütləq şəkildə işləyib başa düşmək lazımdır. Hər birinizə imtahanda uğurlar arzu edirəm. Diqqətinizə görə təşəkkür edirəm.